Ağdamın ən yaşlı sakini vəfat edib. Rayon sakini Mənzər Bəşir qızı Həsənova 120 yaşında dünyasını dəyişib. Qeyd edək ki, o 1902-ci ildə rayonun Yusifcanlı kəndində doğulub. Bakıda qadının lüks avtomobili cızılıb. Bu barədə qadın özü sosial şəbəkədə məlumat və video yayıb. O bildirib ki, tanımadığı qadın onun Porsche markalı avtomobilini əlindəki əşya ilə qəsdən cızıb. Yayılan videoda da qadının bu hərəkəti bilərəkdən etməsi əks olunub. Düzdür. Bu özü kadrlardan bizə çıxacaq, narahat olma.